materialları bərabər qaydada üst-üstə yığılan zaman arasına qoyulan materiala nə deyilir? Arasına qoyulan material ştapel deyilir. Cavabımız o A bəndi. E 13-cü sual: Meşə materiallarının əsas həcmi hansı dəsgahda alınır? Ağac kəsən dəzgahlarda. 14-cü sual: Ağac kəsən dəzgahda alınan əsas meşə materialı hansıdır? Ağac kəsən dəzgahda alınan əsas mişar material taxta və tirlərdir. Cavabımız olur B bəndidir. 15-ci sual. Ağac kəsən dəzgahın hansı hissəsində şalban gətirən ötrücü vallar bərkidilmişdir? Önündə və arxasında C bəndidir. Eee, konstruksiya nə deməkdir? Konstruksiya quruluş deməkdir. Latın mənşəli sözdür. Alman, Alman dilindən tərcümədə quruluş deməkdir. Alman əşyası sözdür. E, sonra e, deməli 17-ci sual. Konstruksiya edilən məmulat necə olmalıdır? Aid olmayan seçim. Möhkəm etibarlı texnoloji çox xərçə aparan e, olmayan, aid olmayan çox xərçə aparan. 18-ci sual. Məmlunat ucuz başa gəlir və istismar zamanı əlavə xərç tələb etmir. Bu nədir? Qənayətli. Bir neçə detaldan ibarət olan məmlunat harda təsvir olunur? Yığıma çərtoyojda B bəndi. 20-ci sual.